Bu günlərdə deyərdim ki, elə bir neçə aydır bizim bu saytlar, deyərdim sosial şəbəkəni, yəni çox maraqlı bir mövzu əhatə eləyir. İnsanlar oxuyur, baxır, Afət Fərmanqızı ərə gedir, Afət Fərmanqızı ailə qurur, Afət Fərmanqızının nigahı oldu filan filan filan. Bilmirəm, xatırlayırsınız ya yox, mənim bir 2018-ci ildə Afət xanımla biraz belə deyərəm də, mən onun o mahnısına, hansı ki Hind xalq musiqisinə Nəsimin sözləri oxumuşdu, onda biraz mənim ona münasibətimdə aramız dəydi. Son vaxtlar hamı Afətin həyat yoldaşına maraqlanır. Hamı deyir, bu kişi kimdir, hardan gəldi, necə gəldi, yaşı neçədir filan filan. Xatırlayırsınızsa, mən o vaxt o Afət xanımla bağlı, yəni 2018-ci ildə fikrimi bildirəndə sonda bir ifadə işlətmişdim ki, o kişinin arvadı bilsə ki, çünki Afət dedi ki, maşını mənə bir nəfər bağışlayıb və mən də belə bir ifadə işlətdim ki, o kişinin arvadı bilsə, o kişinin üzərinə neft tökər, nə bilim, nefti nə ilə qarışdırar, nə bilim, asitonla qarışdırar, nə benzinlə qarışdırar, töküb yandırar və bir ifadə də işlətdim ki, o kişi məhz ailəsinin boğazından kəsir, həyat yoldaşının boğazından kəsib, gətirib o maşına lazım olacaq o pulvara almaq üçün onu gətirib verib sizə. İndi çox qəribədir ki, bu yaxınlarda mən o kişini tapmışam. Afət xanım dedi ki, o kişi biznesimindir, iş adamıdır, filandır, filandır. Bilirsiniz necədir? Bu xanım çox zəhmətkeş xanımdır. Mən səmimi deyirəm ki, çox zəhmətkeş xanımdır. Məsəl üçün, ən ağır toylarda deyərdim ki, el məclislərinə baxmır rayondur, baxmır kənddir, baxmır Rusiyadır. Hər yerə gedir qorxmadan, o toyları necə lazımsa idarə edir sona qədər və öz evinə işinə dönür. Yəni, mənim buna etirazım yoxdur. Ona görə deyirəm ki, o maşını bağışlayan kişini tapdım, o maşını bağışlayan kişinin kimliyi mənə məlum oldu. Mən onu işidəndən sonra dedim ki, ola bilərmi o Afət xanıma doğrudan da o lazım olacaq o pulu verə bilib? Mən düşünürəm, yox. Çünki Afət xanım hər yerdə, bu xanım, müğənni xanım hər yerdə dedi ki, o iş adamıdır, biznesimindir, filandır. Ümumiyyətlə, o adam iş adamı deyil. O adam, o kişi biznesimin də deyil. İş adamının şirkəti olar, nə bilim, zavod olar, fabrik olar, istehsalla məşğul olar. Heç olmasa, xaricdən ölkəyə nəsə gətirər, bunun satışına məşğul olar. Ümumiyyətlə, bu adam heç bir yerdə işləmir, heç bir işi yoxdur. Yəni, biznesimin deyil. İndi bu xanım, sonra adını da bildim, öyrəndim. İnformasiya aldım ki, o qoluna R, R hərfi yazıb. Sonra bildim ki, o biznesimin, dırnaq arası biznesiminin adı Romadır. Afət bizim müğənni xanımına Roma deyərək müraciət edir. Onun başqa adları da var. Əzizləmə mənasında ona Roma deyir. Bilirsiniz, bu kişi mən deyərdim ki, yaxşı adam deyil. Heç yaxşı adam deyil. Bilirsiniz, niyə görə yaxşı adam deyil? Əgər bu xanım deyir ki, o kişi məni sevir. Əgər o kişi səni sevirsə, sənə qarşı saxtakarlıq etməməlidir. Bu kişidə xəyanət olmamalıdır. Bu kişi bütün varlığıyla səni sevməlidir. Siz düşünürsünüz ki, o kişi mənim bu sadaladıqlarım var, onlar kimi, yəni onların heç birisi onda yoxdur və doğrudan da o sizi ürəkdən sevir, inanmıram. Bu kişi saxtakardır, Roma dediyimiz o kişi saxtakardır. Mən açıqlama verəcəm, niyə görə? Sizdən əvvəl, zəhmətkeş Afət xanım, sizdən əvvəl onun Səknəsi olub, onun Leylası olub, onun Firuzəsi olub. Bəli. O xanımlar da necə siz onu sevirsiniz, adınızı, onun adını qolunuza yazmışsınız. Məhz o qadınları da özünü elə inandırıb ki, mən sizi belə sevirəm. Yəni, o sevgisini elə göstərib ki, güya bu sevdiyi bu qadınların o damarında axan qan var. Güya qanın içinə qədər hopub. Bütün ruhuyla bu qadınları sevir, bütün cismi ilə bu qadınları sevir. Bu qadınlar üçün ölümə getməyə hazırdır, amma yalandır.
O heç bir qadını sevməyib. O sadəcə qadın ovçusudur. Və belə bir trey eləyirəm, qadın ovçusu və qadın biznesi. Harada pullu qadın görür, imkanlı qadın görür, tez çalışır ki, o qadına ümumiyyətlə sevgisini inandırsın. Ümumiyyətlə o məhəbbətdə, sevgidə saxtakar olan kişilər o qadınları aldatmağı çox gözəl bacarırlar. Çox gözəl bacarırlar. Belə, yəni o məsəl üçün mən Leyla xanımın, Leylanın adını çəkdim. Leyladan o pul almışdı. Qoy deyim, bunu gizlətməyim. Leyla xanımla bir böyük summa. Fərqi yoxdur, kiçik summa, böyük summa. Əsas odur ki, o pulu o qadından alıb və özünü inandırmışdı qadına ki, mən səni sevirəm. Bunlar evlənmək həddinə qədər gəlib çatanda, bunun həyatına qarşısına daha varlı, daha imkanlı bir kişinin qızı çıxdı. Və təcili o Leyla xanımı qoydu orada, gəldi Firuzə xanımın yanına və dedi, biz evlənməliyik, səni sevirəm. Leyla xanım bundan pulu tələb edəndə artıq nə Leyla xanımdan ailə qurur bu kişi? Afət xanım, eşidirsiniz də mənə yəqin ki, Romadan danışıram. Nə pulun qaytarır, nə ailə qurur. Artıq bu qadın aldanıb, bu qadın da verdi onu polisə bu kişini. Təbidir ki, onun ailə qurduğu o xanım olmasaydı, o imkanlı xanım, o kişinin qızı olmasaydı, Afət xanım, o kişinin qızı. O Roma indiyə qədər bilirsiniz harada yatacaqdı, o azadlıqda olmayacaqdı. Yəni, bilirsiniz necədir? Bu yaxınlarda bir həcə gedib. Həcə gedib, orada qadınlar olub, o özünü Fərman, məsələn, siz gedirsiniz Afət Fərman qızı. Əslində, sizin atanızın adı Fərmandır. O özünü, siz necə deyirsiniz ki, o mənim həyat yoldaşımdır. Bax, adınızı yazdırırsınız. Mən inanıram sizin sevginizə ki, siz onu sevirsiniz. O, orada bilirsiniz nə deyib həci xanımlara? Deyib ki, mən filan kəsin kürəkəniyəm. Onlar üçün də maraqlıdır. Hamı insanlar bu dəqiqə sosial şəbəkədədir. Ən çox izləyirlər və sizin də həyatınız, onlar maraqlıdır da oxuyublar. Və o deyib ki, xeyr, mən o xanımdan evli deyiləm. Mən ailəmdən ayrılmamışam, ailəmdən bir yerdəyəm. Sadəcə olaraq o müğənni, yəni siz onun üçün bu şayəni yayırsınız ki, o güya da güya o kişi sizi sevir. O bunu şayə deyib və deyib ki, mən o qadınla sadəcə belə görüşürəm, əlaqələrimiz var filan, biz başqa-başqa adamlarıq. Bunu birisiz həcə gedəndə deyib, ziyarətə gedəndə deyib, müqəddəs yerə gedəndə deyib, heç olmasa orada düzün danışardı da. Artıq o öz xanımına, sizdən əvvəlki xanımla ayrıdır. İyulun 28-də onların rəsmi nikahları pozulub. O pozulub, amma bugünə qədər deyir, mən filan kəsin kürəkəniyəm. Əslində o deməlidir ki, mən Rəhman kişinin, Afət Fərman qızının, Fərman kişinin kürəkəniyəm, amma onu demir. Bilirsiniz necədir? Bu xanım, bu sizdən əvvəl olan xanım, Firuzə xanım, bilirsiniz adını da, Afət xanım, siz bilirsiniz Firuzə xanımın adını, ona foto göndəriblər birdən-birə. Hansı ki, sizin səhvənizə qoyan foto, Facebooka, ya Instagrama qoyduğunuz fotonu qoyub göndəriblər. Deyiblər ki, bu xanıma bax. Bu da baxıb, orada sizi görüb. Ola cavab verib ki, burada nə var? Həmin adam deyib, yo, diqqətlə bax. O da deyib, burada heç nə yoxdur axı. Deyib ki, siz dodaqları görmürsünüz. O da şəkli böyüdüb, dodaqlara baxıb. Deyib, bu dodaqlar tanışdı mənə. Orada onun barmağı var, barmağında da üzük. Deyib ki, bu üzüyü də mənə tanışdı. Bu üzüyü də mən almışam ona. Sonra siz maşında gedəndə, rulun arxasında əksərən o olub da, siz xoşbəxt, mən inanmıram o xoşbəxt, o ona görə xoşbəxtdir ki, sizi kimi qadının yanındadır. Bəli, o özün xoşbəxt sayır, çünki siz gündə, o bilir ki, gün sizin toylarınız 7 min, 10 min, nə biləm 12 minədir, gedirsiniz. Ona görə özün xoşbəxt sayır ki, Afətin məhz pulu olan, imkanı olan Afətin yanındadır. Ona görə də o qadın görüb ki, idman paltarında, halbuki o qadın o idman paltarını 3000-ə alıb, o geyinib oturub sizin yanınızda, nə bilim, barmağında üzüyü, spoçka filan-filan, sizdən əvvəl olan xanımın aldığı bu geyimlər, əşyalar, təbidir ki, qadını qıcıqlandırmalıdır və bu görür ki, bu bunun əridir. Təbidir ki, o kişi Roma, o xanımı boşamayıb Firuzəni, Firuzə onu boşayıb.
Bunu bilin ha. Təbii ki, o sizə gəlib deyir ki, o xanım belə idi, o xanım elə idi, o xanım belə idi, bizim uşağımız olmurdu filan filan. Bunlar gerçək deyil. Bunlar hamısı yalanlardır. Hamısı yalanlardır. Bu adam, gəlin belə danışaq da, var da bir çox həcilərin arvadları var. Ailələrin atıblar, gəlib heç atmayıblar. Biz tanıyırıq adlarını, bilirik. Nə qədər bizim şov biznesdə olan qadınları, onlara arxadılar, dayaqdılar, onlara ev alıblar, maşınlar alıblar, yaxtalar alıblar, xaricdə nələr, nələr. Siz üçün nəyini bu Roma? Afət xanım, nə alıb sizin üçün? Sizin üçün güllər alıb, o gülü Firuzə xanıma da alıb, Səkinə xanıma da alıb, Leylə xanıma da alıb, o buketlər var, üstünə yazır, ha, sevirəm səni. Onları o biri xanımlar üçün deyib, onlar üçün da göndərib. Təbidir ki, əgər o sizə maşın bağışlayıb, əgər o maşına görə pul veribsə sizə, o onların hamısını sizdən geri alacaq. Bax, mən onun xarakterindeyim də, mənə də siqnal gəlir çatır, mənə də bəzi yerdən danışırlar. Danışdığım o insanlar ki, danışır ətrafda, mənə gəlib çatıb, mən düşündüm ki, mütləq bunu sizə deməliyəm. Sizə qadın həmrəyliyimi göstərməliyəm ki, Afət xanım, ayılın. Afət xanım, yazırsınız ki, həyatıma xoş gəldin. Afət xanım, sizdən qabaq o bir qadınlar da o sözü yazır ki, həyatıma xoş gəldin. O, necə sizi inandırıb, o sevgisinə onları da elə inandırıb. Siz Rusiyaya gedəndə maşınlar sizi havalimanına necə qarşıladılar? Siz də bir fəxir duydunuz ki, sizi sevən bir kişi etdi. Bu, süni bir oyun idi. Sizi inandırmaq üçün ki, o sizi sevir, bu süni bir oyun idi. O, onun əvəzin sizdən çıxacaq. Yəqin ki, o cüzdan var, ha. Sizin cüzdan, yəni sizin cüzdan, bilirsiniz də xanım, mən sizə də sizin cüzdan onun üçün çox maraqlı, yəni pul kisəsi. Yəni o pul kisəsinə nə qədər pul gəlir və o həmişə sizi nəzarətdə saxlayacaq. O pul xərclənməməlidir, o pul ancaq onun üçün xərclənməlidir. Bilirsiniz necədir? O həyat yoldaşının maşınla gedib nə qədər radarlara düşüb. Dünən sırağa gündə həmin xanıma cərmələr gəlib. Təsəvvürsə ki, radara düşən bu kişidir, maşını idarə eləyəndə bu kişidir. Amma o ödənişlər hamısı bu xanıma gəlir. Geçin özü ödəsində, niyə bu xanıma gəlir? Bacıları hər gün Firuzə xanıma yazır. Hər gün yazır, barışmaq üçün. Hər gün yalvarırlar. Bizim qardaşım xoşbəxt olmalıdır Firuzənə, çünki onlar bir-birini sevir. Onlar yəni Romanın sizi sevməsinə böyük şübhələ yanaşırlar. O özü də hər yerdə etiraf edir ki, mən falan kəsin kürəkəniyəm. İş adamı deyil, pulu yoxdur, heç bir biznesi yoxdur, sadəcə olaraq ovçudur, qadınları ovlayır, pullu qadınları.